Nərmin xanım, günümüzdə sevib ailə quranlar çoxdur. Amma bəzi insanlar var ki, özü ailə həyatı qurmağına baxmayaraq, özü sevib evlənməyinə baxmayaraq, evli qala bilmir. Ailə münasibətlərini davam elətdirə bilmir. Səbəb nə ola bilər buna? Bu kişilərə aid yoxsa qadınlara? Məsəl üçün kişilər deyək. Aha, demək ki, həmin kişi öz modeli olan qadından evlənməyibdi. Bu çox böyük bir boşluqdur. Çünki biz partnyorlarımızı 3 səbəbdən həyatımıza gətiririk. Ya travmalarımızdan, ya uşaqlıq komplekslərimizdən, təbii ki, ən sağlamı sonuncu punktdur, yəni qadın və kişi modelimiz. Deyəm ki, siz evdə ananızı daima sizin qayğınızı çəkən, sizə qarşı çox mehriban, isti görmüsünüz. Amma partnyor olaraq, evləndiyiniz xanım olaraq gətirdiyiniz o model isə məsafəlidir, soyuqdur, sərtdir. Bir müddət sonra bu münasibət qırılır. Çünki psixika başlayır artıq neynəməyə. Orada sanki sizə bir reaksiya göstərir ki, bu deyil. Sən anan sənə qarşı başqa cür idi. Daha isti idi. İndi niyə bu qadın belə soyuqdur? Və ilk o modeli başlayır axtarmağa. Çünki siz axı bunu öyrəşirsiniz münasibətdə. Və burada boşluqlar yaranır. Təbii ki, ən sağlam olanı məsuliyyəti üzərimizə götürüb bu münasibətdəki boşluğun nədən qaynaqlandığını bilməkdir və davam etdirməkdir münasibəti. Ancaq bəzən bunu bilmədikləri üçün bu ayrılıqlara qədər gətirib çıxarda bilir. Ona görə də hər kəs münasibətdəki məsuliyyətləri öz üzərinə götürməlidir, başqalarının üzərinə qoymamalıdır.